özünü dindar şəxslərə Ramal, Amil və Kamran kimi tanıdaraq onları İraq və İran İslam Respublikasında yerləşən ziyarətgahlara aparacağını söz verərək onlardan müxtəlif məbləğlərdə pul alan tələduz saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə əvvəllər məhkum olunmuş paytaxt sakini Xəyal İsmayılov artıq tutulub. Şikayətçilər bildirir ki, ziyarətgahlar üçün pul ödəsələr də ziyarət zamanı gəldikdə zəvvarlar Xəyal İsmayılovla əlaqə saxlaya bilməyib. Araşdırma zamanı müəyyən edilib ki, həmin şəxs oxşar əməlləri təkcə Yasamal rayonu ərazisində deyil, paytaxtın digər rayonlarında da həyata keçirib. Qeyd edək ki, hələlik 31 nəfər zərər çəkən saxlanılan şəxsin qanunsuz əməllərindən polis orqanlarına şikayət edib. Artıq Xəyal İsmayılov barəsində toplanmış materiallara hüquqi qiymət verilməsi üçün Yasamal rayon polis idarəsinin istintaq şöbəsinə təqdim edilib. Bu şəxsin dələduzluq əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, onlardan aidiyyatı üzrə Yasamal rayon polis idarəsinə müraciət etmələri xahiş olunur.